Hər vaxtınız xeyirli olsun. Avtobus düz 20 metr bu maşın keçən yerdən keçir 20 metr kənardan. Baxın. Masazırda tam stolun arxa tərəfində Zeynəb Ticarət Mərkəzinə, mərkəzə çox yaxın bir məsafədə 4 belə evimiz massiv şəkildə tikilmiş evlərdir. Qarşıdakılar 4 otaq, arxadakılar isə 5 otaqdır. Hər biri 125 min manatdan satılır. Qala kimi evlərdir. Bütün mərtəbələri monolit betondur. Birinci, ikinci və üçüncü mərtəbələr daxil olmaqla. Bu evin təmiri indicə yekunlaşıb. Bir daha xatırlatmalıyım. Görürsünüz, asfalt küçənin kənarını 20 metr kənardan marşrut keçir və mərkəzə də 10 dəqiqəlik ayaq məsafəsində yerləşir. Evin xarici görünüşü bu qaydada da sot yarımda inşa olunub. Buradan zirzəmiyə keçid qoyulub. 16 daş kürsü üzərindədir, hörmətli izləyicilər. Hər bir mərtəbəsi monolit betondur. Bütün mərtəbələri monolit betondur və birinci mərtəbə bütünlüklə istip oldu. Bu keyfiyyətlə tikilən evlərin heç birisi bu qiymətə satışa çıxmır. Çox əla qiymətdən satışa çıxıb. Həqiqətən də birinci mərtəbə bütünlüklə istip oldu. Tez bazar sizin üçün təqdimat eləyəcəm. 35-40 kvadrat metrlik bir zal hissə mövcuddur. Burada yerləşir mətbəx sahəsi, bütün pəncərələrin qarşısı açıqdır. Birinci mərtəbə bütünlüklə istip olub. Baxın, mərtəbələr arası da görsənir buradan və ikinci mərtəbədən də görsənir üst hissəni beton. Pilləkən də betonla yığılıb. Üzəri taxta ilə işlənib. Girişdə burada giriş mebeli də yığmaq mümkündür. 125 min manatdan təklif olunur. Masazırda tam stolun arxa tərəfində asfalt yolunun üzərində, avtobus yolunun 20 metrliyində məktəbi, bağçası, iaşə obyektləri çox qısa ayaq məsafəsində yerləşir. Burası sanuzel üstün beton da görsənir. Bütünlüklə monolit betonla inşa olunub. Kolon və rigerlər vasitəsilə paket bıçalı dövlət ipotekasına yararlı evdir. Buradan eyvana çıxış var. Burası sonuncu ümumlikdə dördüncü otaq. Qiymət 125 min manatdır. Mərkəz kanalizasiya var. Əlaqə saxlamağı unutmayın real alıcılar. Endirim olunacaq. Sağ olun, hələlik.